Sel suları çayın üzerindeki körpünü dağıdıb. Sakinler karşı tarafa geçmekte çetinlik çekirlər. Lənkəran rayonunun Ucqardağ kəndi olan Daştatükdə Bəşəri çayı üzerindeki körpü aramsız yağışlar nəticəsində bir ay önce dağılıb. Daştatük kəndinin bir hissəsi, eləcə də aşağı Apo, Mollakeş, Rezvan kəndlərinin sakinləri üçün gediş-gəliş çətinləşib. Sakinlər deyirlər ki, qarşı tərəfdə yaşayan sakinlər çayın bu tərəfinə keçmək üçün taxta parçasının ümidinə qalıblar. Şəxsən özüm deyirəm, mənim atamın evi o yüzdədir, atam pensioner adamdır. Ara sırana gedib, gündə gedib, oturub, əhvalını soruşmaq istəyərdim, yəni indi soruşmaq üçün mümkün deyil. Alternativ yol var, ancaq çox 4-5 kilometr məsafədir. O da ki, kəndçi nəzərdə tutulmur. Həmin o körpü su istismar idarəsinə aiddir. Sakinlər təcili tədbirlər görülməsini istəyirlər. Bizim məktəbimiz məsələn çayın üzündədir. Uşaqlar məktəb indi birazdan ay yarımdan sonra məktəb başlayır. Qəbristanlıq çayın bu üzündədir. Cəmaat keçə bilmir. O günlər bir 10 gün olar. Gəlin xeylağı rəhmətə getdi. Onu suyun içindən apardılar. Təcili yardım gəlməyə imtina edir. Çünki yol bərbad vəziyyətdə demək ki, yoxdur yol. Məcbur oluruq böyük maşınlarla keçirib bu yana, bu yandan aparırıq biz xəstəxanaya və həkimə gedirik. Buna görə gərgin pis vəziyyətdir. Aidiyyəti qurumlar da məsələdən xəbərdardılar. Körpü apardan sonra icra hakimiyyətinə biz məlumat verdik. Oradan nümayəndələr gəldi, ağır texnikalar gətirdi. İlkin şərait yaradıldı ki, maşın mexanizmindən keçsin sahnesindən. İndi artıq bu körpünün olmamayı bizim ən böyük problemimiz olacaq sentyabr ayında uşaqların dərsə gedən vaxtı. Qeyd edək ki, 1500-ə yaxın əhalisi olan Daştatük kəndində 18 metrli körpünün dağılmasından sonra 100-dən çox təsərrüfat, 500-ə yaxın sakin çayın qarşı tərəfində qalıb. Körpünün tikilməsi aidiyyəti qurumların qərarından asılı olacaq. Elvin Əkbərov, Rəfail Mayılbəy, Yusif Kərimli, Xəzər Xəbər.